Sabah çox ağır günlərdən biri olacaq. Ən azından bu günləri yaxşı bir strateji eləyim. Sabahları çıxarıq işimizlə dəqiq şəkildə məşğul olarıq. Yer saxla məhəllənin qabağında parkovka elə. Canavarım dayanıb ay yolun qırağında. O, etsimi löşə bilmir, çünki maşın mənim maşınımdır. Bir az da yüngülvari paradoks vermişəm. 86-nın canavar kimi 07-sidir. Sağlar. Salam bala. Maşını yüb təmizləməsən deyəsən. Ağıllı uşaq. Xoş gəldin, axşamın xeyir. Maşını tər təmiz yudum, təmizlədim, qəşəng səliqə səhməna saldım içərisini də. Bir az toz sorpaq bağlamışdı. Apardıq dənizə gətirdik, maşın batdı. İndi əla vəziyyətdədir. Ay sağ ol, bax beləncinə. Çalış həmkəyə bala, təmizkər ol. Həmkəyə maşını təmiz saxla, içini, çölünü Təkərlərini alsın onu palçığa sala bilərsən, quma sala bilərsən, amma yenə də sən bu maşını elə baxmalsan ki, heç palçıq, qum görməmiş kimi olmalıdır. Əgər maşını sevirsənsə, maşına yaxşı baxmaq lazımdır. Mənim də bu iş maşınım elə də pis deyil, yəni mənim əlimdən tutur, tər təmiz səliqə səhman, təkərlərinə qədər təp-təmiz. Deməli bala, sənə bu günləri çox böyük bir tapşırığım olacaq. Mənim sabah elə bir işim olacaq ki, oradan gedib qayıtmama ehtimalım çoxdur. Bala, ona görə mən yaxşı qulağıs. Bu maşın və bizim bəzi sərvətimiz var ki, o sərvəti sənin adına keçirdəcəm. Evə olsun, maşın olsun. Sabah çox ciddi bir iş məsələm var, yerinə yetirməliyəm. Bir mafiya başçısı var. Mafiya başçısı sabahları Rusiyaya böyük silah sursatı transfer olunacaq. Mafiya başçısı bu işlə bağlı çox güclüdür, rejimdə iş aparır. Bizə də tapşırıq gəlib ki, yəni bu məsələni yerindən həll etmək lazımdır. Ola bilər də böyük mafiya başçılarıdır dəb gəlməmək ehtimalımız var və yax da hər hansısa problem yarada bilərlər bizə. Yəni mən hər bir şeyimi sənin üstə keçirdəcəm və sənin adını fərqli şəkildə dəyişəcəm ki, ən azından mənim keçmişimə baxanda heç nə görünməsin. Bu sənəd sünnətlərində hamısını hələ edəndən sonra sabah inşallah tezlənən gedəcəyik. İndi bala, gəl bu məsələlərin hamısını həll edəyək. Sənəd sünnətlərinin hamısını gətirmişəm. Gəl burada qol çək. Bütün məxfiliq bizim şöbədə gizlənəcək. Gəl bura. Nə deyim, mən başa düşmədəmsən. Gəlib gəlməmək ehtimalı nədir? Kirişmə bu işlərə. Burax getsinlər, bizə lazım deyil. Sən burada onsuz da bütün pasportullara baxırsan da, məhəllədə problem falan olanda həll edəcəksən. Neynisən qıraq məhəllələrdə problemləri həll edirsən. Lazımdır sənə. Yox bala, əgər tapşırıq gəlibsə, biz bunu dəqiq yerinə yetirməliyik. Deyilibsə bu məsələ yerinə həll olunmalı və həll olunacaq. Bu işi də mənə veriblər. Əgər bu işi mən layiqincə yerinə yetirsəm, vəzifəm leytinantdan mayora qədər qaldırılacaq. Ona görə də bu iş mənim üçün çox ciddidir, həttən artıq. Mən bu ki layiqincə yerinə yetirməliyəm. Gəl, gəl gol çək, narahat olma, özüm həll edəcəm. Oldu, sən deyən olsun. Gol çək ey bura. Su hazırdır. Bax bala, indi gedirik, otururuq, qəşəng yeyirik, içirik. Bu günün bütün keyfini çıxardırıq. İnşallah sabah tezlənən mən və Səməd doğru yola düşəcəyəm, həmin mafiya başçılarının başlarına əzəcəm. Davay bala, getdik içəri. Gələcəm bir azdan. Mən bir dənə maşının içsinə baxım. Maşımızın içi səliqəli, təmiz, hər şey yerində. Burada bir damcə yüngülvari ləkə qalmışdı, lakin falanda silək tər təmiz yerində olsun. Vsü hazır da maşınımız. Təkərlərimizi də döndərək belə qəşəng viddə dursun. Vsü. Əsl avtoş stilində, əsl avtoş. Çox qəşəngdir də, yəni kraskası falan dəz arada bir sürürük, çox da sürmürük. Bu maşını sürmüşükdə, maşını aşırdımışıq da, o qədər başına problem hadisə gəlib. Amma yenə də vəcini dik durur maşın, yəni heç vaq, yəni pis vəziyyətdə durmayıb da bu maşın. Vəcini üzü yuxarı durub, arxası aşağıda, üzü yuxarıda. Görəsən nə olacaq? Həqiqətən, yəni problemsiz keçəcək bu işlərin axırı? Mən istəmirəm axı keçsin, mən tək qalazan bundan sonra. Amma yox, həll eləyər idi. Canavar idi, canavar. Bütün işlərin hamısından üstəsindən gəlib, bütün problemləri həll eləyib. Bu mafiyalar kimdir ki, onları problemin həll eləyir? bilməsin. Hə, vallah. Deməli saat 6-dır, durmuşam. Yavaş-yavaş yuxuma aldım. Uşaq yatıb. Görək bu məsələnin axırı nə olacaq. Ümid eləyirəm ki, mənim xeyrimə bitər. Onlar da birdən problem falan həll olar. Uşağa məktub yazım qoyum. Hər ehtimala qarşı. Bütün hər bir şey yerə yerində olsun. Yaz məktubunuzu. Söz, hamsızadır yazdım məktubumuzu. Hazır vəziyyətdə qoydum. Uşaq elə durmayıb, qoy yatsın. Ehtiyac yox dondurğu uzmağa. Damımıza da Dam uzadı, axırıncı dəfə çıxım bu bir dənə mənzərəni seyr eləyim. Ola bilər də axırıncı görüşümüz olsun. Bu məhəllədə uşaqlığımız keçir. Bizim bu kəndimiz həqiqətən çox savadlı adamlar yetişdirib, çox möhkəm adamlar yetişdirib. Ümid edirəm ki, mənim yoxluğumda və yaxud da mənim olmadığım halda bizim uşağa yaxşı baxacaqlar. Amma ümid edirəm ki, heç bir problem baş verməyəcək. Biz canavarıq, hər şey həll edəyərik yerindəcə. Getdik. Hə, voilà, rə səhər açıldı. Gedirik rəisimizin yanına, xatda maşını. İnşallah başımıza pis hadisə gəlməz. Sür. Sür getdik. Ay, Yaqub kişi, başa. Salam Yaqub kişi, necəsən? Saxlaq bunun yanında. Cavanın xeyr Yaqub kişi. Salamatçılıqdır, qardaş. Sağ ol rəis, sağ ol. Şükür Allah'a, ay Allah, super vəziyyət. Deyəsən səhər tezəndən yenə iş başındasan. Nə oldu? Problem falan var? Yox, bizdə problem varsa, problem yoxdur, həll eləyərik. Ola bilsin ki, bu günləri biraz gez geldim. Bizim uşağa birdən arada bir baxarsan, göz gəzdirərsən, tamam? Narahat olma rəis, hər şey yoxdur. Hər şəkildə kömək edəyərik. Tamam, davay getdik. Və. So, ən azı bir nəfərə tapşırdıq. Bu yaxşı oldu. Şəhər aşağı məhəllədə bir dənə rəisimizlə görüşək, görək, bizə bir dənə maşın versin, maşını təşkil eləsin. Bu maşınla biz alındıra bilmərik. Bizə sürətli, güclü və tanınmamış bir maşın lazımdır. Maşın uzaqdan bilinir ki, polis maşınıdır. Yəni mənə elə bir maşın lazımdır ki, o tanınmasın. Ə bu kəndimizin mənzərəsidir. Bu üstaqlardı. Biz biraz üstə qalırıq. Bu aşağıdakı əkin üçün nəzərdə tutulub. Bəzi adamlar var ki, burana əkillər, üzüm bağları var, sonra zeytun bağları var, çoxlu alma bağları var, əsasən limon bağları. Lənkəran olduğuna görə limon bağları burada çoxdur. Aşağıda dəniz sahəmiz var. Bizim şöbəmiz də dənizə yaxın yerdədir. Düz aşağıdadır. Düzdür, biraz gündəlik gəliş-gediş biraz çətin olur. Amma maşınla növbədə gündəlik gedirik, gəlirik və əziyyət çəkirik ki, sadəcə oturmuşuq, rolu fırradırıq. Yəni nə qədər uzun yol olsa, o qədər daha yaxşıdır. Dincəlirik. Deməli, laşı balaca çatmışıq. Görün, burdan içəri əslində giriş yoxdur. Giriş sadəcə bizə özəldir. Məhəllələr arasıdır. İçəri daxil ol. Burada yol qutarmalı, yol bağlanmalıdır. Oppa, daxil olduq şöbənin həyatına. Rəisimiz gəlib Hop, saxladım. Ay sabahınız xeyir uşaqlar. Yığılmışmısınız anınız? Hoş gəlmisiz. Deməli uşaqlar, yuxarıdan komanda gəldi ki, bu mafiyalarla bağlı heç bir iş görməyəcəyik. Yəni həqiqətən çox böyük iş olduğuna görə bizlik deyil. Yəni deyilənə görə çox böyük adamlar olacaq, fərqli-fərqli insanlar olacaq. Yəni başqa ölkələrdən insanlar olacaq deyə. Bu işə bizim əlimiz çatmayacaq. Onun üçün də xüsusi təyinatlı qruplar yaradılacaq ki, bu işlə ilə bağlı baxsınlar. Amma bu işi də satıblar deyə inanmıram ki, kimsə bu işə baxsın. Mən mənim fikrimizə. Uşaqlar, mən də sizə demişdim ki, gedin strayt eləyin, yaxşı dincəlin. Sabah böyük bir iş günüdür. Amma gördüyüm qədərilə, yəni bizə vermədiklərinə görə deməli, bu iş satılıb deyə heç bir şəkildə biz müdaxilə eləyə bilməyəcəyik. Bu günki işimiz, özünüz bilirsiniz də, gündəlik gəzin, dolaşın. Gördünüz problem falan çıxın, gətirin şöbəyə, ümizəlləyərik. Ay yoxu rəis, belə şey olar, mən 2 aydır bu işlə bağlı hazırlıqıram. Belə şey olar. 200 gündür mən bu işin gəlməyini gözləyirəm ki, bu vaxt gəlsin, çatсын. Biz yerəy olan əzəy. Elə bir şey olar ki, işi satılıb bizə vermirlər onu. Mən nə olursa olsun tərq eləmir. Bu işi özüm üstümə götürürəm. Bu işi özüm həll eləyəcəm. Məni isteyirlər vəzifədən atsınlar və ya hələ də vəzifədən uzaqlaşdırsınlar. Bu iş axıra qədər görülməlidirsə, mən bu işi görəcəm rəis. Qardaş, yuxarıdan tapşırıq gəlib ki, heç kim bu işə bağlı müdaxilə eləməsin. Ana gerdə heç kim yaxınlaşmasın bu işə. Amma sən yenə də çox güclü azərəşməsan. İstəsən sənə bir şərait yaradaram, amma bu uşaqların heç biri getməyəcək. Tamam mı? Bazarazsan sən çitəcə. Bəli, bu iş çətin olacaq, amma ümidvaram ki, bu işi mən görəcəm. Özüm həll eləyərəm mən. Bu işlə bağlı neçəsə aydır araşdırma aparram, neçəsə ay mən gün gözləyirəm ki, gəlsin, çatsın. Onların mən başları nəzim, elə şey olar ki, mən bu işi həll elə bilmirəm. Tək gedərəm, mən üçün fərqi yoxdur. Amma mənim fərqli maşına ehtiyacım var. Yəqin ki, bunu götürəcəm ha hə, mən. Bax bala, bu işin gedişi var, gəlişi yoxdur. Mən sənə axırıncı dəfə deyirəm. Əgər öz istəyəndirsə, get, sənə icazə verəcəm. Amma bilin məsən ki, bu işi biz görmüşük. Maşınımız budur. Qara 10AA209 nömrəli Lada Vokdan. Vokdan nə idi ala? Lada markalı avtomobil. Bu işi sən bu maşınla həll edəcəyəsən. Sənə heç bir kömək dəstəy gəlməyəcək. Gördün, bacara bilmirsən, çəkil arxıya. Bu işi çox da məncə risk atma. Özün də risk atma. Özün bilirsən ki, heç kimiz yoxdur. Tamam rəis, problem yoxdur. Özüm həll edəyəcəm. Mən bu işi neçə gündür gözləyirəm ki, iş gəlsin, çatsın, vaxt gəlsin, çatsın. Bu işi həll eləyim, gəlim. Özümü sıxıb saxlamışam ki, özüm həll edəyəcəm. Mənim ona yüngül var, düşmənçiliyim var. Vaxtında mənim dostum olub, amma hal-hazırda da çox böyük bir düşmənimdir. Yan-yana bir yerdə oxumuşuq. Mən polis, o da mafiya başçısı olub. O həmin mafiya başçısı olduğuna görə bizə çox əziyyətlər verib. Mən də istirəm ki, bu əziyyəti o da çəksin. Bu iş mənim şəxsi işimdir. Ona görə də istəmirəm heç kim gəlsin. Sadəcə yalnız mən. Bu iş kimə satılırsa, satılsın, kimin icazəsi olursa olsun, kim icazə vermirsə versin, yəni bu işi mən həll eləməliyəm. Sürət geddik. Birinci silah sursatımızı hazır eləyək. Ola bilər ki, problemimiz olsun. Bizə lazım olan şeylər bombalardır. Maşının arxasına keçə bombalar yerləşdirəcəm. Yəni onların planlarını mən çalışacağam ki, yerinə yetsən eləyim. Bütün mafiyaların diqqətinə, hamı burada toplaşsın. İşimiz başlayır. Rez, sabahınız xeyir, xoş gəlmisiniz. Bütün dediyiniz hər şey hazırdır. İndi kamazlarımız gələcəyik. Bütün silahlarımız içəridə hazır vəziyyətdədir. Sadəcə kamazı gözləyirik ki, kamaz gəlsin, güvənli bir şəkildə onların hamısını yığaq. Sonradan yavaş-yavaş aparaq onları təhvil verək. Soğuq yaxşı uşaqlar, hər şey qaydadır. Hər hansısa problem falan istəmirəm. Hələ buсуз, bu qədərsiz. Bütün nə qədər satda varsa hamısını çağırin. Burda çox adam istəyirəm. 3-5 nəfərlə bu iş görüləsi iş deyil. Bizə minimum 10 nəfərə qədər adam çağırin bura. Zəld olun, bütün maşınlar da gəlsin. 2 dənə yekə zil sifariş verin, 2 dənə yekə zil gəlsin. Kamazə ehtiyacı yoxdur. Göstəriş olacaq. Bizim də göstərişə ehtiyacımız yoxdur. Reis, bu nəsə başını oynatacaq ha. Məndə icazə verməsə Yaxşı olardı. Buna va götürdü maşını çıxdı, getdi. Heç biz də ona kömək eləyə bilməyəcəyik. Yəni onların adamları çoxdur, yəni ona bata bilməyəcək. Məhveləyəcəklər onu. Valla mən də heç bir şey eləyə bilmərəm mənə. Əslində tapşıq gəldi ki, icazə yoxdur. Amma bu adam da onun 6 aydır, 7 aydır araşdırır, vaxt aparır. Vaxt güdür ki, həmin adamı tutsun, əlində saxlasın. Əgər bu işi həqiqətən də yerinə yetirə bilsə, normalni vəzifə və rəman yurdubə verəcəklər. Yəni ona görə də icazə verdim. Bu iş onsuz da riski sevir. Risk olmasa bu işdə olmamış. Bizim işimizi elədir. Davay, siz də hər yeri axtarın, araşdırın. Məhllələrdə problem olmasın. Girdim içəri mən. Qoca nə isə oturub getdiyə biz də gedək görək məhllədə nə problem var. Amma məncə onun yerində olsaydım getməzdim yani. Bu həqiqətən çox ağır iş olaracaq. Nə yəni, görsən bu icazə vermirlərsən, niyə özün onora-sonra problem yaradacaqsan özün boşboşuna. Vallahi qəraji mənnə bir şey yoxdur. Öz istədiyi kimi həll eləsın sür getdiyimizdə məhəllənin problemlərini falan hər bişəni yopluya. Nəsə Yüngülvarı dünənləri uşaqlar laçlıq elirdilər, səsləri şüylər götürüb ailəmizi zəngeləmişdilər ki, gəlin bu məhliyə bir dənə dəyən görün, nə var, nə yox burada. Sür çəri məhəlləyə, orada Yüngülcə problem baş vermişdi, onu həll eləyək. Səhər açıldı. Görəsən Nağarım bu günləri nə edeyim? Məktəbdə bağlıdır, məktəbimiz açılsa idi gəlib oxuyardıq biraz. Haqqiqətən günlərimiz necə şey boş-boşuna keçiririk. Səhər dururuq, gəl axşam yatırıq, təzənə yenə səhər dururuq. Bir marağı da yoxdur. Bir də nə mən 18 yaşım olsaydı rova mən sədin maşını sürərdimi? Maşın qalıb belə neçə gündür. Düz yənə çıxarıb sürsəm heç nə eləməzlər çünki məni tanıyırlar. Amma bu gün nə risk edib sürmək istirəmə bunu. Gelin biraz sürüm məncə. Məhəllənin içində sürsəm kimin qaraş şükürəsən məni. Yandır maşını, qəşəng. Ay yavaş-yavaş vaş buradan döndərəm. Cızım yağ maşdımızı. Çox qəşəng səliqəli gəlim maşınıdır bu. Həqiqətən də, yəni mənə çox ləzzət eləyir bu. Gedim uşaqlarla biraz söhbət eləyim. Məncə məhəllə arası girək, onlar da birdən yalpa sizə də gəlirsərlə deməsinlər ki, rəisin uşağı burda hokka verir. Məhəllələr arasında sürsək daha yaxşı olar məncə. Salam uşaqlar, necəsiniz? Maşınla gətirdim bura. Qəşəng bir 2 dənə kasetdən mahnı qoyarıq, qulaq asarıq. SMS qalan zaddan da alarıq burda çıtdiyarıq. Günümüz keçsin də. Yaxşı elədin qaqam, yaxşı elədin. Çox qəşəng yeni ləzzətdən 07-m var. Çox səviyyəli. O yolda canı var deyə, canı var. Käşmənin o olardı Belen 07-m. Qoş bir dənə Namik Qaraçıqlıyın mahnısından azından oxturaq. Vay, heç kim yoxdur ya. Heç kim yoxdur. Adamlardan da mənə kömək eləyəcək heç kim olmadığına görə özüm mən də durub Rusiya'nın adam çağırmğa çalışıram. Standar burdan. Hoppa. Həmin məhliyə doğru getdik. Tür. Birinci mənə gələn məlumata əsasən Zil marka avtomobillər olacaq. Onlar bu daşınan məkana doğru yola düşəcəklər. Onları izləsəm ən yaxşısı, yəni bilərəm bunlar hara aparırlar, necə eləyirlər. 2-3 gün yəqin çəkər bunların işlərini görmək. Hani həmin zil, aha gördüm, gir saxla bu tərəfdə. Burda gizlənsə məncə heç kim görməz. Burda saxla maşını, o da heç kim görən deyil məncə. Binokullan baxaq, araşdıraq, görək kimlər gələcək, kimlər tutulacaq, kimlər bu işdən əl birdir. Hamısını bir-bir məhv eləyəcəm mən. Hamısını bir biz. Gizlincə yaxınlaş. Axıranlar. Mən bu maşınların yanına gəldim, çatdım. Bəli. 2 dənə Zil markalı avtomobildir. Kişinin arxasında keçə yük qoymaq üçün yer var. Tam bizim istədiyimiz kimi idealdır. Tamam. Sürücüləri düşürtdüm. Davay sürücülər düşün oturun maşında. Oturduq, rəis, oturduq. İstiqamət, dostlar, anbar, gəlin arxancə. Ştrays, zilləri götürdük. Yaxınlaşırıq məkana. Tamam. Aha, gördüm. Nəysə baş və aşağı, baş və aşağı kəs otduğun yanına. Deməli Volqa markalı avtomobil, nömrəsi rus nömrəsinə oxşuyur. Birini gördüm. Biri Volqadır. E 176 nömrəlidir. Bir az buna qılın baxım. Aha, onlar tərəfə gedirlər görəsən onlar. İki dənə də zilli. Zilləri də gördüm. Hamsını rus nömrəsi ilə də, heç bir Azərbaycan nömrəsindən deyil. Bu işi özüm həll eləyəcəmsə bütün maşınları bir-birə zərrəməliyəm. Çünki onlar da birdən dəyişdirsələr, an başkasının arxasına düşərəm. Qala düşüllər bir-bir. İkinci zilimiz də budur, eyni kopyasıdır. Nömrəsi fərqlidir deyəsən, yox, ikisi də eyni nömrədir. Ola bilsin ki, birinin içində etin olmayacaq, birincisində silah sursa da olacaq. "3. Zilləri götürdüm. Yaxınlaşıram sizin məkana doğru. Hal-hazırda düzdür, qorumanımız azdır, amma uşaqlar yenə də gələcəklər. Ehtiyatlı şəkildə yavaş-yavaş toparlanırıq. 2 ədəd zildir. Arxasında 400 litrə qədər boş həcmli yerimiz var. Ola bilsin ki, yerimiz, gücümüz çatmasa, başqa bir maşınlar yenə təşkil eləyə bilərik. Amma qorumanımız daha üstün olmalıdır. Ola bilər də ən azı bir şəkildə biz izlənək. Sür, sür, cəld ol, xa çıxdılar. Elə eləyək ki, gözümüzdən itməsinlər. Davay, ehtiyatlı şəkildə sür, görək" əsənlər bizi. Bütün ərkəyə hazır olsun. Bu işə sadəcə 2 gün vaxtımız qaldı. Yavaş-yavaş, yavaş-yavaş indi bir də görəcəklər məni. Ehtiyatla gir, ehtiyatla gir. Ver saxla burda. Rəissiz keçin qabağı bir dənə yoxlayın, görüm problem falan yoxdusa gələk biz. Narahat olma buralar bizim məkandadır, kim sizə ilişib dolaşa bilməz. Ehtiyat şəkildə gəlin. Daxil olun içəriyə. Yavaş ol, yavaş ol. Belə sürüş olara indi dən vurursuz maşını. Eh, sən hara gəldin soxdun özünüzdü. Yəni gözlə görək biz də burdan girəydik sərriyə. Nə olacaq ki? Görə məni görsələr tanıyacaqlar ki, mən kiməm. Saxla burda. Görə maşınım xarab olub. Saxla. Askapotu maşını qaynadıb güyə. Nəsə təmir eləyirəm. Baxım gözlə görünməyavaşda. Bir az da biraz yaxın, bir az da yaxın burdan görə bilək. Hə, uşaqlar, çox yaxşı. Dədiyim kimi, kamazların verirsiz arxasını bura zillərin, arxasına yığırsız yükləri. Bir dəndə ayrı f kamaz gətirin. Hər hansısa bir problem olarsa, onu tam ayrı bir ünvanə, bunu tam ayrı bir ünvanə, o birisini də tam ayrı bir ünvanə göndərəcəm. Üçünü də ayrı bir ünvanə. Amma bunların əslində birinin sadəcə içində məhsul olacaq. O məhsulda Bu məğ bir az çətin məsələdir. Həmin məhsulu biz ciddi şəkildə qorumalıyıq. O 2 dənə zili başdı başına da bıraxsaq problem olmayacaq. Biz əsas bunları yükləyə, işləmiş kimi olaq. Amma bizim əsas məqsədimiz bunlar çıxandan sonra da yenidən bir dənə zil gətirəcəyik, onu tam şəkildə doldurub yola salacağıq və bizə heç kim burada elişib dolaşa bilməyəcək. Düzdü, tapşırığımı vermişəm. Heç kim bu işlə bağlı bizə yaxın durmayacaq. Yəni birbaşa həm satın almışam, həm də ki böyük yerlərdən vəzifəli şəxslərdən ricaya etmişəm. Yəni məni qırmayı qardaş deyə bilər ki, bu işi elə yerinə yetir ki, heç kim bilməsin, problem olmasın. Çünki çox böyük bir ciddi məsələlər var ortalıqda. Hə, e, bu nəsə, hoqqə verir yüngül varı. Bildim nəsə tema nədir? Biraz da yaxınlaş, biraz da yaxınlaş. Biz gizli detektivik, e, qardaş. Biz hər bir şeyi tutarıq. Siz öz aləminizdə nəsə eləməyə çalışırsınız, amma qardaşınız gör necə sizi məhfil eləyəcəyəm. Yəni stüvünüzdəki bütün maqların hamısını partladacam. Bir dənə mal qoymayacam qalsın. Sən kimsən bala? Necəsən burada? Vallahi buldum deyəsən. Salam qardaş, maşınım yüngülvari su axıdıb. Su axtarana bayaqdanan bir pütülka sosedi tökərdi maşınıma. Əgər sən buranı tanımırsan deyəsən, bura su axtarlanan yerdir, çıx-getmə ilə məşğul ol. 3 dəqiqə vaxtım var. Buralarda görünmə. Oldu, oldu, problem yox, tutulmuşdu, ayaqaqam tutulmuşdu. Oy, vay, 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 vay. Sıxanağın əsas odur ki, planı bildik. Bir dənə gizlin bir məkan seçək, oradan bence qabaq məhəllədən birbaşa dürmindən baxa bilərəm. Bağla, kapatı. Burdan sürsək məni görəcəklər. Ona görə də arxadan sürməyə lazımdır. Arxa tərəfdən sür. Nömrəmiz biraz palit eləyəcəy açığı, amma o qədər də məncə palit olunmaz, girsəri. Bu o vaxtın, yəni bu halı maşınlarından bir idi də, yəni. Sovetim vaxtında bu maşınlar biraz daha da bahalı segmendlə maşınlar idi, ya A nömrələrin bu maşın üstünə vurublar. Mən girim bu qaprafkadan içəri. Yəqin ki, polnu baxıq. Problem olmaz. Yeri yol da qoymaz bizi bu canavar. Qabaq çəkişdə nə yəsən? Həmişə vazlar arxa çəkik olurdu, bu nəsin yüngülvari qabaq çəkişdir. Aha, gördüm bunları, bunları gördüm. Qabaq kəndə hardan girim mən? Qabaq kəndə burdan. Gir çıxarı, özümə bir mövqe seçim gözləyim. Oppo, tam yeridir yani, saxlayaq. Saxla, saxla, saxla. Əla. Bomba kimi yer. Yaxınlaşdır dürbündən görə bilərəm. Aha, zillər deyəsən yavaş-yavaş girirlər yığılışmağa. Deməli, feksil birincidir. 2-ci il də fake olacaq, 3-cü il deyəsən, tam doldu şəkildə olmalı